Prezident İlham Əliyevin tapşırıq və tövsiyələrinə əsasən regionlarda vətəndaşların sosial rifahının artırılması məqsədi ilə qəbul görüşləri keçirilir. Bu məqsədlə Sumqayıt şəhərində də mütəmadi olaraq vətəndaşlar qəbul edilir. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov şəhər sakinlərinin ərizələrinə əsasən vətəndaşların növbəti qəbulunu keçirib. Qəbulda şəhər icra hakimiyyəti başçısının müavinləri, aparatın məsul işçiləri, aidiyyatı idarə, müəssisə, təşkilat, xidmət sahələrinin rəhbərləri iştirak edib. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, Prezident İlham Əliyevin icra strukturları qarşısında müəyyənləşdirdiyi ciddi tələblərdən biri də vətəndaşların qəbulu, onların ərizə və şikayətlərinə ciddiliklə yanaşılması ilə bağlıdır. Sumqayıt şəhərində davamlı olaraq vətəndaşlarla görüş keçirilir. Onların müxtəlif məsələlərlə bağlı müraciətlərinin, ərizə və şikayətlərinin həll olunması üçün tədbirlər görülür. Qeyd olunub ki, Azərbaycan dövləti ölkənin iqtisadi inkişafını sürətləndirmək və onun müdafiə qüdrətini artırmaqla yanaşı, demokratik təsisatlar daha da möhkəmləndirilməsi, vətəndaşların hüquq və azadlıqlarının daha yaxşı təmin olunması, insanların arzu və istəklərini, eyni zamanda cəmiyyətin problemlərini özündə əks etdirən, vətəndaş müraciətlərinə diqqətin daha da artırılması üçün üzərinə düşən hər şeyi edir. Vətəndaşlara diqqət və qayğı günü-gündən artırılır. Onların konstitusiya hüquqlarını daha yaxşı təmin etmək üçün müstəqillik illərində formalaşmış qanunvericilik bazası mütəmadi olaraq təkmilləşdirilir. Ulu öndər Heydər Əliyevin demokratik hüquqi dövlətimizin əsaslarını yaratmaq üçün başladığı böyük işlər onun ideyalarını əzmlə həyata keçirən Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Qəbulda sakinlərin sosial müdafiə, mənzil məişə şəraitinin yaxşılaşdırılması, məşğulluq və digər məsələlərlə əlaqədar problemləri dinlənilib, vətəndaşların müraciətlərində qaldırılan məsələlərin çoxu yerindəcə həll olunub. Araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun, operativ həlli üçün müvafiq struktur rəhbərlərinə tapşırıqlar verilib. Qəbula gələn şəhər sakinləri Sumqayıtda son illər görülən işlərdən razılığını ifadə ediblər. Onların müraciətlərinə xüsusi diqqətlə yanaşdığına görə şəhər rəhbərliyinə öz dərin minnətdarlıqlarını bildiriblər. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.